Tanınmış aparıcı Xoşqədəm Baxşəliyeva bu gün övladlarının doğum gününü qeyd edir. Biqaz xəbər verir ki, karantin rejimi ilə əlaqədar olaraq övladlarına dəbdəbəli doğum günü qeyd edə bilməyən aparıcı ötən illərə məxsus video və fotoları sosial media hesabında paylaşaraq geniş şərh yazıb. Düz 4 il əvvəl mənim mələklərim Arda və Arın dünyaya göz açdı. Onların gəlişi məni dəyişdi. Dünyanı, həyatı o qədər sevdim ki. Hər gün az günlə neçə gün qaldığını soruşan Arın, bugün ana, bugün atam gələcək sualını verdi və yox cavabını aldı. Qeyd edək ki, Xoşqədəm Baxşəliyevanın həyat yoldaşı Türkiyəli müğənninin doğuş karantinlə əlaqədar olaraq Türkiyədən Azərbaycana qayıda bilmir. Aparıcının doğum günü qeyd etməməsinin ikinci səbəbi də budur.